Real TV isə hal-hazırda Xarkov şəhərində Azərbaycan Respublikasının fəxri konsulluğundan yayımdadır. Mənim yanımda Azərbaycan Respublikasının fəxri konsulu Əfqan Salmanov dayanıb. Salam Əfqan müəllim, xahiş edirəm bu gecə baş verən hadisə haqda və Ukrayna hüquq mühafizə orqanlarının gördüyü tədbirlər haqda ətraflı məlumat verəsiniz. Bir də axşamınız xeyir olsun. Bu gecə saat 2:30 iradələrində bizim fəxri konsulluğa hücum olub. Bu hücumun nəticəsində fəxri konsulluğumuz gördüyünüz kimi pəncərə, qapı, ümumiyyətcə içərdə gördüyünüz yerlərdən zədə alıb. Bundan sonra müraciət olunub Xarkovun mühafizə orqanlarına, hansılar ki, bugünkü gün bu işlə məşğuldurlar, polis idarəsi. Bu silahlı baskın ilk dəfə olurmu Azərbaycan Respublikasının konsulluğuna? Mən onu sizə deyə bilərəm ki, bizim fəxri konsulluğa yəqin ki, giriş qapıdan gələndə gördünüz ki, bizdə stend açılıb çöldə, hansı ki, Gəncə hadisələrin özündə qeyd edir. O hadisələri biz elə bir şəkildə keçirdiyimiz aksiya ətrafında elə bir şəkildə Xarkov şəhərinə çatdırmışıq ki, hamı üçün böyük bir faciə kimi qəbul olunur. Deyə bilmərik, bugün indi yəqin ki, hüquq mühafizə orqanları hansı ki, bu işlərlə məşğuldur, öz qiymətlərini verməlidirlər. Конечно, метоги, но ахыр нөктәдә белә дияк ки, хәлә ки без артык җавап алмамышык. Җавабыбыз да одыр ки, безнең биреләчәгебез бу эшә бүгенче көн ягын ки дәүләтебезнең бүгенче көн Азербайҗанның апардыгы үз әразисендә мухарибәгә каршы Ermənistan tərəfindən olan bizə provokasiyaların cavabı şəklində burada da nəsə eləmək istəyirlər. Təşəkkür edirəm. Tamaşaçıların diqqətinə bir xəbər də çatdırmaq istəyirəm. Bugün elə Xarkov şəhərində yerləşən Azərbaycanın mədəniyyət mərkəzinə də silahlı baskın olub. Mərkəzin rəhbəri Ukraynanın xalq rəssamı Seyfəddin Qurbanovun sözlərinə görə mərkəzə iki güllə atılıb və mərkəzin şüşələri sındırılıb. Bu fakt onu göstərir ki, Qarabağda, cəbhə bölgəsində ağır məğlubiyyətlərlə üzləşən Ermənistan tərəfi yalnız terror törətmək məcburiyyətində qalır. Bu, həm Azərbaycanın dinc şəhərlərini atəşə tutmaq, həm də ki, Azərbaycan diplomatik korpuslarına və mədəniyyət mərkəzlərinə hücum etməkdir. Ukraynanın Milli Polis Qüvvələrinin rəhbəri Viktor Klimenkanın sözlərinə görə isə Ukrayna ərazisində yerləşən Azərbaycan Respublikasının bütün rəsmi nümayəndəlikləri gücləndirilmiş mühafizə rejiminə keçirilib.